Salam şagirdlər, bugün sizlərlə Venn diaqramı ilə ehtimala aid məsələ həllinə baxacağıq. Belə bir məsələyə baxaq. 18 nəfərlik qrupda 12 nəfər ingilis, 10 nəfər rus dilində danışır. Bunları toplasaq, görərik ki, 12 üstəgəl 10 eləyir 22. Yəni, bunların cəmi qrupdakı şagirdlərin sayından çoxdur. Bu cəmdən qrupdakı şagirdlərin sayını çıxsaq, eləyər 4. Yəni, bu 4 nəfər həm ingilis dilində, həm də rus dilində danışa bilir. Venn diaqramını çəkək. İngilis dili, rus dili. 4 nəfər hər iki dildə danışa bilir. Deməli, 12 nəfər ingilis dilində danışırsa, yalnız ingilis dilində danışanlara düşür 8 nəfər, yalnız rus dilində danışanlara düşür 6 nəfər. Venn diaqramını qurduq. İndi isə məsələyə baxaq, suallara baxaq. Seçilən bir nəfərin, bu bir nəfər aydın məsələdir ki, 18 nəfərin içindən seçiləcək. Yəni, bizdə əlverişli halların sayı 18-ə bərabər. Deməli, ümumi hallar 18-dir. Hər iki dildə danışan bu 4 nəfərdir. 18-də 4. Daha doğrusu əlverişli halların sayı 4-dür. Mümkün halların sayı 18-dir. Bu da eləyir 9-da 2. İkinci suala baxaq. Seçilən bir nəfərin, aydın məsələdir ki, 18 nəfərdir. Yalnız ingilis dilində, burada diqqətli olaq. Yalnız ingilis dilində danışanlar isə 8 nəfərdir. 18-də 8. Bunu da ixtisar etsək, eləyər 9-da 4. İzlədiyiniz üçün təşəkkürlər.